Xəbər verdiyimiz kimi milli qəhrəman Mübariz İbrahimovun atası Ağa Kərim İbrahimov dünyasını dəyişdi. Şəhidin atası infarkt keçirib və həkimlərin bütün səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmadı. Həm də qeyd edək ki, Mübariz İbrahimovun atası bir neçə il bundan öncə ağır ürək əməliyyatı keçirmişdi. Mübariz İbrahimovun atası Ağa Kərim Kərimov bu gün son mənzilə yola salındı və dəfnindən olan kadrları vaxtı ilə sağ ikən o oğluna dediyi vatanına göz dikəni əz oğlum musiqisinin sədaları altında həmin dəfin mərasimini sizlərə təqdim edirik. Görün izləyin.